Verilişin baş sponsoru Boş'un Azerbaycan'daki resmi distribütörü Kontakt Tom. Verilişin sponsoru Villeroy and Boch mağazası. Salam əziz dostlar, yenə də sizlərə evinizdə hazırlaya biləcəyiniz gözəl reseptləri paylaşmaq üçün qarşınızdayım. Hatırladım ki, xüsusən də menyu seçimi edərkən hər kəsin evində olan və ya asanlıqla tapa biləcəyiniz ərzaqlardan istifadə etməyə çalışıram. Və yenə də sizlərə sevdiyim yeməklərdən mükəmməl bir menyu hazırladım. İlk öncə çox sadə, faydalı və asan nar salatı. Ardından quzu qabırğasından ləzzətli nar qovurması. Kərəyağının əridilmişi, yoxsa arı kökün qoxusu doğrudan da çox ləzzətlidir. Öf, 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 doğrudan da çox gözəl görsənir. Yanında sobada bişmiş körpə kartof. Və qəhvənin yanında şirniyyat olaraq cemli tart. Hə, hazırsanız, gəlin yaxın oturun, tartdan başlayaq. Bəli, əziz dostlar, artıq ənənəvi olaraq bütün ərzaqları önümə düzmüşəm və tartın xəmirindən dediyim kimi başlayırıq. Sıra gəldi, çatdı, təbii ki də una. Yəni, unu mən bu ələkdən keçirdim öncədən, əlavə edirəm bizim qabımıza, yəni bütün quru ərzaqları qarışdıracam. Burada təxminən 300 qram un var, bu da yəni əgər siz stəkandan götürsəz, təxminən stəkan yarım un eləyir. Təbii ki, stəkanın həcminə bağlıdır. Yəni burada şəkər tozu var. Şəkər tozu da təxminən 2 yemək qaşığıdır. Bunu əlavə edirəm. Bütün quru ərzaqları qarışdıracağam. Burada 1 paket qabartma tozu var. Bunu da əlavə edirəm qabımıza. 1 paket də vanilin var. Bunu da əlavə edirəm qabımıza. Və 50 qram sərt qaymaq var. Bir də 50 qram kərəyağ var. Bunun ikisini də əlavə edirəm köməkçi qaşığı alıb qabımızın içinə. Gördüyünüz qədər bütün ərzaqları qarışdırıram öncədən ki, hər şey çox gözəl qarışsın. Və çox ləzzətli xəmir olacaq. Yəni siz də əgər asan hazırlamaq istəyirsinizsə tart xəmiri, cürbəcür xəmirlər var. Amma bu doğrudan da asan bir xəmirdir tart üçün. Yəni bu qaydada hazırlayın, doğrudan da xəmiriniz gözəl olacaq. Bir çimdik duz və təbii ki də bir ədəd yumurta. Və yavaş-yavaş kombaynı işə salaq ki, bütün ərzaqlar gözəl bir şəkildə bir-birinə qarışsın. Bütün ərzaqlar bir-birinə qarışana qədər burada yanımda yarım litr süd var. Yarım litr südü də yavaş-yavaş qarışdıracağım bizim xəmirə ki, bütün xəmiri yavaşdan toplasın. Dostlar, sizə bir şey daha göstərmək istəyirəm. Bildiyiniz qədərə kəsmə xəmir olanda, yəni kərəyağını una qarışdırıb bu sürtkəçdən keçirdiyiniz, yəni mən bütün ərzaqları qarışdırdım və həmən-həmən eyni xəmir alındı gördüyünüz qədər ilə. Ona görə də heç əlləşməyə dəyməz, yəni özünüzü əziyyətə salmayın. Yəni bu cür qaydada eləsəz belə çox gözəl xəmir alındıracaqsınız. Yavaş-yavaş yenə də ərzaqlar qarışsın, ona qədər də artıq xəmir toplasın deyə bir balaca südü əlavə eləməyə başlayaq. Bəli dostlar, artıq bütün qarışımlar gözəl bir şəkildə qarışdı və çox gözəl bir xəmir əldə elədim. Gördüyünüz qədər elə dostlar, artıq xəmirim hazırdır. Sadəcə olaraq bir balaca da bunda bunu yoğuracam əllə ki, ələ yapışmasın, yəni tam bir qabıq alınsın undan və ondan sonra bizim xəmirimizi dinləndirməyə qoyacağıq. Yəni gördüyünüz qədər ilə una boğmuram xəmiri, sadəcə olaraq bir balaca unda batırıram ki, xəmir gözəl bir qabıq əldə eləsin. Gördüyünüz qədər ilə dostlar, sadəcə olaraq az bir un sərpişdirdim və ələ yapışmayan çox gözəl bir xəmir əldə elədim. Xəmiri qoyuram biraz kənarda, iki gündə ayıraraq, bir alt gündə olacaq, bir üst gündə olacaq. Xəmir bir balaca dinlənsin, hər zaman sizə deyirəm, tövsiyə edirəm ki, xəmir dinlənəndə daha gözəl olur. Təbii ki də un öz işini görür, bütün ərzaqlar reaksiyaya keçir və çox gözəl dinlənmiş olur və doğrudan da piroqumuz və yaxud da hər hansı bir unlu məmulat hazırlasaq undan, yəni xəmir dinlənsə çox gözəl olacaq.
Gördüyümüz kadarıyla aşağı yukarı eyni kaydada xəmirleri böldüm. Bunlar iki gün de burada kalsın. Üstünü bir bezle bağlayayım. Ki bunlar burada durana kadar içliyi dediğim gibi cemlana hazırlayacağım. Böyle bir cemim var, katı bir cemdir. Siz eğer cem istemezsiniz, mürəbbəyle eləsiniz. Yani mürəbbəniz de gerek katı olsun ki, bizim tartın içinde dağılmasın, daşmasın. Yani böyle bir gördüğünüz kadarıyla katı bir cemim var. Bu cemi önceden hazırladım. Siz eğer istesez hazır cemden istifadə edə bilərsiniz. Veyahut da sizin eğer mövsümüdürsə, moruq varsa veya qaraqat varsa, mən moruqla qaraqatı karıştırdım. Çok güzel bir cem elde elədim. Siz de eğer ki özünüz hazırlamaq istesez, şekerle bir bağlıca bunları ilk önce kaynadırsınız, tam olarak həll olunsun. Bir bağlıca nişasta karıştırdım mən buna ve belə bir güzel bir cem elde elədim. Cemi burada saxlayıram ve sıra geldi çatdı tabii ki de sobanı açmağa. Sobanı getirdim 175 dereceye, soba isinene kadar tabii ki de biz ne yiyeceği belə bir qəlib götürmüşəm. Qəlibim çok güzeldi, gördüğünüz kadar hem rahat çıxır, yani belə bir ayrılma parçası var. Oradan da belə bir qəlib tapa bilsəz, yani sizi belə deyim, sizi əziyyətə salmayacak, rahat çıxacak içindən tart. Yani tartı da tabii ki de yenə də qəlibdən çıxartmaq için bize kereyağ lazımdır. Bir bağlıca kereyağı ile veya da her hansı bir yağla sürtə bilərsiniz kənarlarını ki, nə qədər də qəlbimiz gözəl olsa da tartımız bütün kənarlardan gözəl qopsun. Əlimizlə bu şəkildə bir parça yağla təxminən bir 10 gram, 15 gram yağ var burada kereyağı, hər tərəfinə yayırsınız. Gördüyünüz qədər qəlbi də gözəl bir şəkildə yağladı, qoyuruq bir kənara. Hələlik burada gözləsin və artıq xəmirimiz də dinləndi. Yavaş yavaş xəmirimizi açmağa başlayaq. Bir balaca un götürək, dediyim kimi yenə də boğmuruq xəmirimizi una. Çox yüngül ki, həm taxtaya, həm də ki bizim mərdanəyə yapışmasın. Belə bir mərdanə götürürük xəmiri yaymaq üçün. Geçən həftə də çox gözəl mutaki hazırlamışdıq yadınızdadırsa. Yəni doğrudan da çox ləzzətli idi. Yani burada bilmeyenler de onun dadına baktı. İnanın ki doğrudan da çok beğendiler. Yani benim de uşaqlıqda en çok sevdiğim şirinyatlardan biridir mutaki. Eminim ki siz de evinizde hazırlamışsınız, beğenmişsiniz. Artık aşağı yukarı eyni qaydada xəmiri açdım. Sıra geldi çatdı xəmiri. Qəlbin içine yerleştirip parmağımızla qəşəngcə şekil vermeye. Xəmirimiz bütün qəlbi güzel bir şekilde eyni qaydada tutsun. Yani dərhal da koyup eləyə bilərsiniz. Mən sadece olarak bir bağlıca açtım xəmiri ki, yani her bir tərəfdən eyni qaydada eyni qalınlıq olsun. Eğer bəs eləmədisə, yine de elinizdeki olan xəmirdən de alıp yapıştıra bilərsiniz eyni qaydada. Çünkü niye göre xəmir üstte çok getmeyecek, yani çok da böyle bir xəmir ihtiyacı yoktu bize üstte. Bu təxminən bir 28 santimlik qəlibdir. Eğer siz daha böyük qəlib eləyəcəksinizsə, mütləq və mütləq dediğim kimi ölçüləri nəzərə alın, biraz böyüdün və yaxud da balacaldın ölçüləri. Çalışın bütün yerler eyni qaydada, eyni qalınlıqda olsun ki tartınız deşilməsin. Gördüyünüz qədərə bu normal tartın xəmirindən bir balaca daha yumuşaqdır, işləməyə rahatdır və doğrudan da çox ləzzətli bir xəmirdir. Artıq gördüyünüz qədər ilə gözəl bir şəklə saldıq, sıra gəldi çatdı bunu sobaya göndərmək. Niyə görə sobaya göndərirəm? Bilirsiniz ki, yəni cemdən hazırlayacaq, cem onsuz da hazırdır, amma bizim tortun xəmiri hal hazır deyil. Xəmir bir balaca birə sərtləşsin ki, yəni cem onu yumuşatmasın və geç pişməsin deyə bir balaca göndəririk sobaya. 170 derecede ona kadar da biz tartın üstünü düzeldik. Çok güzel bir şekil vereceğim tarta. Siz istediğiniz şekli verebilirsiniz. Böyle bir parça xəmirimiz kaldı. Onu da düzgün bir şekilde merdane ile açırıq. İstəsəz oxlovla açabilirsiniz, istəsəz merdane ile açabilirsiniz. Bir bağlıca çok unlayıram bunu. Niye göre? Çünkü bir bağlıca sertleşsin, sert olsun ve ki xəmirden daha rahat işleyin. Böyle bir şekilde gördüğünüz kadarıyla çok güzel bir üst kat elde edeceğiz.
Dostlar gördüğünüz gibi çok düzgün yuvarlak bir hamur yaydım üst için. Yani buna güzel bir şekilde açacağız. Bu arada 15 dakika geçti. Bakak göre bizim tartımız hamuru ne vaziyettedir. Artık istediğim kimi kızardı gördüğümüz kadarıyla. Yani tam olarak istediğim kimi oldu. Tartı koyar burada bir bağlıca soysun. Biz de buna kadar hamuru kesey. Böyle bir keseceğim var. Bu kesecek çok güzel bir hamura yani nakış verir. Eğer sizin böyle bir keseceğiniz yoksa istediğiniz nakışı hamura verebilirsiniz. Bu şekilde bir tarafından tutarak bu cür güzel bir şekilde aynı kaydada kesirem gördüğünüz gibi. Bu keseceğleri daha sonra bıçakla bu şekilde ayıracağım ben ki düzgün bir şekil versin. Yani eğer ki istiyorsanız tartınız güzel olsun. Tabii ki de biraz sabır lazımdı. Kestiği yerleri daha düzgün ayırmak için balaca bıçakdan istifade edirəm. Ki xəmirimiz gözəl olsun, tartımız gözəl olsun. Bəli dostlar, gördüyünüz qədərilə kəsilməyən hissələri də kəsdik. Ki dediyim kimi gözəl gözüksün deyə. Artıq tartımız bir balaca soyudu, önümə qoyaq. Və cem və yaxud da pavidlanı hansı ilə eləyəcəksinizsə, yenə də bizi qaçıranlar üçün təkrar eləyim ki, niyə görə mən bir balaca qurutdum tartın xəmirini ilk öncə ki bizim cemimiz həm suyunu bırakmasın ki bilirsiniz ki cem artık hazırdır. Yani pişməyə ehtiyacı yoxdur. Ona görə də tartın içinə əlavə eləməmişdən öncə ilk öncə tartın xəmirimi balaca qurutdum. Burada dediyim kimi qaraqatla moruğun qarışımı var. Doğrudan da çox sevirəm. Moruq bir balaca bilirsiniz ki turşdur, qaraqat da bir balaca şirindir. İkisini də qarışdıranda çox gözəl ləzzət ortaya çıxır. Yani təxminən 3 dolu yemek kaşığı əlavə elədim və bizim tartımızı gözəlcənin üzərinə yayırıq. Yavaş yavaş tələsmədən gözəl bir şəkildə eyni qaydada tartın hər tərəfinə yayılacaq şəkildə tartımızın üzərinə cemi yayırıq. Gözəl bir şəkildə cemimizi yaydıq və sıra gəldi çatdı. Hazırladığımız xəmiri gözəl bir şəkildə alıb, yavaş yavaş tartın üzərinə bağlamaq. Bu şəkildə eləyirik. Hər bir tərəfi gözəl bir şəkildə bağlansın deyə tartı. Artıqları təbii ki də əlimizlə də kəsə bilərsiniz. Və bağlanmayan yerə də yenə də qalın tərəfləri kəsib, gözəl şəkil olsun deyə yenə də bağlayabilirik. Artıqları dediğim kimi balaca bir bıçaqla kəsirsiniz. Bəli dostlar, gördüyünüz qədərilə artıq üstünü də hazırladıq. Yəni aşağı yuxarı doğal gözəl bir üst alındı bizdə. Və yumurtanın sarısını sürtürük üzərinə. Ki gözəl parlaqlıq verək hər tərəfinə. Müqayyət bir şəkildə gördüyümüz qədər elə cemim də o qədər qatıdır ki, istədiyim kimi oldu tam olaraq. Yenə də hatırladım kim ki bizə yeni qoşuldusa, əgər sizin cemimiz bir balaca suludursa, mənim kimi, yəni onu əvvəlcədən qaynadıb, bir balaca nişasta ilə bağlaya bilərsiniz və yaxud da hazır bir cemdən istifadə edə bilərsiniz və yaxud da özünüz hazırladıqsa cemi dediyim kimi nişasta ilə gözəl bir şəkildə qatlaşdıra bilərsiniz. Hər tərəfinə yumurtanın sarısını da sürtdük. Sıra gəldi çatdı bizim gözəl piroğumuzu sobaya göndərməyə. Yenə də 170 dərəcə təxminən bir 15 dəqiqə tam üstü qızarandan sonra demək olar ki hazırdır. Tartın hazırlamasında Boş'un Mam ailəsinin ən kompakt birəyi Mam 2-ci seriyası mənə kömək etdi. Bu kompakt mikser 900 wattlıq güclü mühərrik sayəsində sizə mətbəxtdə krem, xəmir və hətta doğrama işinizdə əvəz olunmaz dosta dönüşəcəyinə əminliklə deyə bilərəm. Avtomatik park sistemi sayəsində mikserin qolları qarışdırma xəzinəsinin arxasında duraraq ərzaqların əlavəsinə və ya çıxarılmasına köməkdir. Mənim mətbəximdə gördüyünüz bütün Boş məhsullarını markanın rəsmi distributoru olan Kontakt Home-dan əldə edə bilərsiniz. Elə indi Kontakt saytına daxil olun ya da ən yaxın Kontakt Home mağazasını ziyarət edin. Kontakt sevindirir. Bəli dostlar, sıra gəldi çatdı ikinci yeməyimizə, günün ana yeməyinə. Təbii ki də dediyim kimi
quzu qabırğasından ləzzətli bir nar qovurması eləyəcəyik. Təbii ki də şabalıdın eləyəcəyik. Bunun üçün nar suyumuz hazır. Dənələnmiş narımız hazır, şabalıdımız hazır. Sadəcə olaraq nə edəcəyik? Ağbaş soğan doğrayacağıq. Buna qədər də tava qoydum. İlk öncə təbii ki də qabırğaları biz nə edəcəyik? Möhürəyəcəyik. Ona görə də belə bir tava götürdüm. Yəni dökmə tavadır, qalın tavadır. Ona qədər də biz qəşəngcə tavamızı isidəyik və təbii ki də sadələşdirilmiş, yəni gözəl bir şəkildə əridilmiş kərə yağı istifadə edəcəm. Təxminən bir 5-6 qaşıq. Ki yağ burada isinsin. Yəni bizim dədələrimiz, nənələrimiz evimizin hər birin evində 100% bu yağdan var. İstifadə edirsiniz bilirəm. Çünki biz də ənənə olaraq, yəni kərə yağı alardıq bol-bol. Ondan sonra onu gözəl bir şəkildə, yəni van hotda qəşəngcənə qaynadardıq, köpüyünü alardıq. Artıq o sadə qalmış gözəl tərəfini qəşəngcənə süzərdik. O tartasını bişirərdik, yəni şirinyatlarda falan da istifadə edərdik. Bu yağı isə yeməklərdə tez-tez istifadə edirdim. Yəni bilirsiniz ki, ümumiyyətlə heyvansal yağ insana təbii ki də lazımdır və çox xeyirlidir, çox faydalıdır. Yəni çox insanlar deyir zeytun yağı, falan yağlar, besməkan yağlar, amma bilin ki, doğrudan da insan heyvan yağı yeməlidir. Və təbii ki də biz bugün quzu yağını gözəl bir şəkildə belə bir quzu qabırğaları seçmişəm. Bunları bişirəcək ilk öncə tavada, amma tavamız ilk başda isinməlidir. Qəşəngcə duzlayırıq, istiyotlayırıq. Ondan sonra İlk başda möhürləyəcək bizim qabırğaları. Ki ləzzəti, dadı bütün qabırğanın içində qalsın. Yəni o suyu qabırğanın içində qalsın. Gözəl bir şəkildə duzladıq, istiyotladıq. İlk öncə bir tərəfdən, ondan sonra tavaya qoyandan sonra o biri tərəfdən də istiyotlayacağıq, duzlayacağıq gözəl bir şəkildə. İki çeşid duz istifadə elədim. Həm süfrə duzu istifadə elədim, həm də qalın duz istifadə elədim ki, həm o duz hissiyatı bilirsiniz ki, ətə çox ləzzətli dad verir. Ona görə də duza istiyota, yəni təbii ki bilirəm, çox duz da ziyandır, amma siz yenə də ət bişirirsinizsə, duzu bir balaca, faydalı duzu təbii ki bir balaca çox eləyin. İstiyotumuzu da, duzumuzu da bol tuturuq. Artıq tavamız qəşəycənə isinir. Ətləri qoyuruq bura. Yavaş-yavaş bu burada isinənə qədər biz təbii ki də ağbaş soğanımızı doğrayaq. Ara sıra təbii ki də tartı unutmayaq, ara sıra tartımıza baxaq. Tart hələ hazır deyil. Bir balaca daha bişəcək. Soğanı uzun-uzun doğrayırıq. Təbii ki də qovurmanın gözəl olması üçün ən önəmli xüsusiyyət ərzaqların gözəl olmasıdır və təbii ki də soğanın bol olmasıdır. Artıq tavamız İsindi, qabırğaları yavaş-yavaş tavamıza yerləşdirək. Qabırğalar da oradan da çox ləzzətli görsənir. Deyirəm ki, ən gözəl əti sadəcə olaraq bildiyiniz qəssabdan alın. Əgər ki, siz qəssaba güvənirsinizsə, yəni illərlə ondan alış-veriş edirsinizsə, o qəssab sizi aldatmaz, doğrudan da ən gözəl ətini sizə verər. Ki, mən də eyni qaydada edirəm. İllərlə çalışdığım qəssabdan ətimi alıram. Üç parça qaldı, onları daha sonra qızardacam tavada. Bilirsiniz ki, möhürlənməlidir tavada ətlər. Ona görə də onlar biraz qırağda qalsa, heç bir qorxusu yoxdur. İkinci tərəfini də qəşəngcənə duzlayaq. Həm qaya duzu ilə, həm süfrə duzu ilə. Təbii ki, naxçıvan duzu olsa daha mükəmməl olar. Naxçıvan duzu olsa mütləq və mütləq naxçıvan duzu istifadə edin. Bilirsiniz ki, İstanbuldan çəkilir verilişi. Naxçıvan duzumuz əfsuslar olsun ki, çox az miqdarda gəlir bəzən Azərbaycandan. Ona görə də bu dəqiqə hələ ki yoxdur. Amma olsaydı təbii ki də mən ilk növbədə naxçıvan duzu istifadə edərdim. Qarabiber bol-bol. İkinci tavamızı alırıq və tavamızın altını açırıq təbii ki. Ətlər orada möhürlənənə qədər soğanımızı doğramağa davam edirik. Bir maşa alaq, yavaş-yavaş baxaq görə hansı ətlərimiz artıq möhürləndisə onları təbii ki də tərs üzə çevirək. Ətlərimizin yanmağını istəmirəm.
Təbii ki, qeyd edeyim ki, nar qovurmasını adicə quzu ətindən də hazırlaya bilərsiniz. Amma ilk öncə quzu ətin bu hissəsindən hazırlasanız, təbii ki də ilk öncə əti neynəməlisiniz? Bişirməlisiniz. Amma bilirsiniz ki, quzunun qabırğa hissəsi çox yumuşaqdır və təbii ki də öncədən bişirməyə ehtiyac yoxdur. Ona görə də bir balaca qızardım ki, onun bütün suyu içində qalsın. Daha sonra ikinci işləmimizi başlayacağıq təbii ki. Obrisi qabırqaları da yerləşdirdik, duzunu, istiotunu təbii ki də onların da vırırıq və tamam, tavamız artıq yavaş-yavaş isindi. İkinci tavamıza kərəyə dökməyin vaxtı gəldi, çatdı. Təxminən gördüyümüz qədər 4-5 yemək qaşığı tam olaraq bəsələri, yavaş-yavaş doğradığımız soğanları əlavə edirik tavamıza. Artıq qabırqalarımız gördüyünüz qədər elə gözəl bir şəkildə möhürlənməyə başladı. Çabalıqları da yavaşdan buraxım qabırqaların yanına. Və vamp alova alım. Təxminən bir 30-40 dənə çabalıqdır. Bunları da buraxdım. Burada gözəl bir şəkildə ətlərin dadını, ləzzətini özünə alsın. Bu arada təbii ki də sobanı unutmayaq. Baxaq görə bizim tartımız nə vəziyyətləri. Of, of, of. Tam olaraq istədiyim kimi oldu. Tartı çıxartmağın vaxtı gəldi, çatdı. Deyim sizə, təxminən bir 15-20 dəqiqə tart sobada qaldı gördüyümüz qədər ilə. Çox gözəl alındı. Tartı da qoyaq kənarda soyusun. Təbii ki də soba hələ ki 170 dərəcədədir. İsti qalsın sobamız. Niyə görə? Çünki biz kartof eləyəcəyik sobada. Amma ilk öncə qovurmanı hazırlayaq. Of, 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 qoxular artıq mətbəxi bürüdü. İnanılmaz gözəl qoxular gəlməyə başladı artıq. Yəni, əslində tavanız böyüdürsə əgər, siz böyük tavada da hamısını qızarda bilərsiniz. Amma mən ilk öncə möhürlədim və şabalatı ayrıca qızardıram ki, yəni tavan bir balaca, gördüyünüz qədər ilə balacadır ki, istəyirəm soğanlar gözəl pörtlənsin. Ki, daha sonra əlavə eləyəcəm soğanlarla narı tavamıza ki, gözəl olsun. Biraz qovurmanın altını artıq azaltdım ki, qovurma yavaş-yavaş orada pörtlənsin, soğanlar da pörtlənsin. Bilirəm ki, ümumiyyətlə, qovurmanı hər kəs fərqli-fərqli hazırlayır. Ümumiyyətlə, hər bir şeyi ən sevdiyim qaydada və təbii ki də illərlə hazırlayıb və ən gözəlini sizinlə paylaşıram. Dediyim kimi bol-bol soğan doğrudan da qovurmaya bambaşqa bir ləzzət verir, dad verir. Ona görə də çalışıram soğanını bol tutum. Bilirsiniz ki, soğan əgər kərə yağı ilə varsa olmazsa olmazlarından sarı kökdür. Sarı kök əlavə eləyin bizim soğanımıza bir balaca bol. Bir çay qaşığı bura. Bir çay qaşığı da ətimizə və şabaladımıza. Ki şabaladımız da, soğanımız da, ətimiz də çox gözəl ətirli olsun. Of, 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 kərə yağın dadı, o qoxusu inanılmaz kərə yağının əridilmişi, o sarı kökün qoxusu doğrudan da çox ləzzətlidir. Artıq o qoxulara deyəsən qonşular gəlib qapımıza düzüləcəklər. Sıra gəldi, çatdı narın qovurmaya əlavə olunmasına. Narı da yavaş-yavaş, of, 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 of. Yəni, ümumiyyətlə, nar Azərbaycan mətbəxin məncə olmazsa olmazlarındandır. Bilirsiniz ki, hər bir mətbəxin yəni özünə has olan bir ərzaqı var. Yəni, doğrudan da nar bizim qədər istifadə edən mətbəxlə mən görməmişəm. Yəni, nar doğrudan da Azərbaycanın həm dəyəridir, həm Göyçayın narı bilirsiniz ki, çox ləzzətli olur, çox gözəl olur. Yəni, bu dəqiqədə tam olaraq mövsümüdür. Siz də nardan çox istifadə edin. Bilirsiniz ki, həm cana xeyirlidir, faydalıdır, həm də ki,
doğrudan da mətbəximiz narsız əvəz olunmazdır. Yəni bol bol nar istifadə eləməyi yeməyə bambaşqa bir ləzzət qatır. Artıq gördüyünüz qədərilə ətlər və soğanı da bol bol əlavə elədim ətin üzərinə. Yavaş yavaş üzərini bağladım. Aralarını açıram ki, aralara da soğanlar dağılsın. Öf, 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 öf. Doğrudan da çox gözəl görsənir. Ətin üzərinə soğanı gəzdirdik. Təbii ki, sıra gəldi, çatdı. Bu dəqiqə narı bura əlavə eləmək. Bir balaca altını çoxaldıram və nar suyunu əlavə eləyirəm bizim qovurmamıza. Ki, nar suyunu niyə əlavə edirik? Yavaş-yavaş orada su əmələ gəlir və su buharında həm ətlərimiz gözəl bişir, həm də soğan üstdən aşağı narla bir yerdə şabalıqları yumuşaldacaq və bizim ətlərə çox gözəl bir dad verəcək. Təxminən 2 stəkan, dolu stəkan nar suyu əlavə elədim. Yenə də bir balaca köməkçi qaşıqla yer açım ki, bunlar burada gözəl bir şəkildə qovrulsun, pörtdənsin, daha sonra yağına düşsün. Yəni bu bütün buradakı bu nar suyu yavaş-yavaş buharlanıb çıxacaq, qovurma ta ki öz mətinə yağına düşməyənə qədər. Artıq qaynara düşdü, tam olaraq gür alovda yavaş-yavaş suyu çəkilməlidir. Amma tam gür alovda olmalıdır. Kərəyağını alım yanıma. Duz istiyordu, alım yanıma, sıra gəldi, çatdı kartofu hazırlamağa. Kartof üçün belə bir folqa istifadə edəcəm mən. Yəni bu folqanı yanımda tutacağım və bir neçə dənə hissəyə kəsəcəm. Yəni bu doğrudan da hər bir şeyin yanında, yəni köz ateşin üstündə də edə bilərsiniz. Yəni közün üstündə də edə bilərsiniz bu kartofu. Doğrudan da ləzzətli olur, gözəl olur. Yəni belə bir şəkildə kəsirəm folqanı. Yəni hər bir parçanın içinə biz ədviyyat qoyacağıq. Kartofları bir-bir bunun içinə bükəcəyik. Duzunu, istiotun təbii ki də yağını vuracağıq kartofun üzərinə ki, ədviyyatlar yapışsın. Duzunu, istiotunu vuracağıq. Bol-bol. Mütləq və mütləq ya kəkotu ya da biberiyə vuracağıq, yəni rozmarin. Ki kartof çox gözəl, ətirli olsun. Və kartofları bu şəkildə bükərək yığırsız bir sininin üzərinə. Və eyni qaydada bütün kartofları eyni işləmi təkrar edirik. Kərəyağı bir qaşıq, əridilmiş sadə kərəyağı. Biraz kəkotu, duz istiyor, təbii ki, bol-bol. Bilirsiniz ki, kartof ümumiyyətlə duz sevəndir, duz istiyot sevəndir, baharat, ədviyyat sevəndir. Ona görə ədviyyatları bol tutun. Və təbii ki də eyni qaydada çalışın bütün kartof bağlansın və qat üst tərəfə düşsün ki, yəni oradan kartofun suyu və ya yağı çıxmasın. Eyni qaydada bütün kartofları bu şəkildə hazırlayırıq. Bu kartoflar gördüyünüz qədərilə körpə kartoflardır. Amma kim ki kumpir sevirsə bilir ki, yəni kumpir də eyni qaydada əslində hazırlanır. Bir balaca fərqli böyük kartofları götürür. Tam olaraq böyük kartoflar seçilir ki ona, yəni onun içini doldurmaq olsun. Yəni kərəyağı ilə pendirlə, kim ki əgər bilmirsə kumpir nədir, doğrudan da çox ləzzətli bir atışdırmalıqdır. Yəni bir gün inşallah verilişin birində hazırlayarım mən də sizlər üçün ki, kim ki bilmir, onlar da bilsin ki, kumpir nə qədər ləzzətlidir. Türkiyədə bəzən olur, insanın tam olaraq canına düşür. Yəni, biz də gedirik, yəni kumpir yeməyə. Doğrudan da onun üçün sırf gedib harasa yemək, yəni elə bir yeməkdir ki, sırf onun üçün gedirsən dönər kimi məsələn və yaxud da tantuni kimi o insanın canına düşür ki, gedirsən yemək istəyirsən. Kumpir də doğrudan da elə bir yeməklərdəndir ki, fast food-dur düzdür. Amma bəzən arada insan özünə, necə deyərlər, bəzən insan özünə də qıymalıdır. Təbii ki də belə bir yeməyi yeməyə. Üff.
Bu arada qovurma inanılmaz gözəl olur. Artıq rəng dəyişdirməyə başladı. Yavaş-yavaş gördüyünüz qədər elə su qatlaşmağa başladı nar suyu. Bir balaca bu soğanları mən üstdə qalan soğanları da qarışdırım ki, bunlar da rəng dəyişdirsin. Yavaş-yavaş mətinə düşsün. Üf, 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 üf. O qədər darıxırsan ki, bəzən Azərbaycan yeməkləri üçün inanılmaz gözəl olur. Xüsusən də inanın mənə ki, verilişdə Azərbaycan yeməkləri hazırlayanda daha da xoş əhval ruhiyyəm olur, daha da ləzzət verir mənə. Çünki niyə görə? Bilirsiniz ki, bizim dostlarımız da var burada kamera arxasında. Onlar da yiyirlər bu yeməkdən, doğrudan da çox ləzzət edir onlara da. Hətta onlar belə gözləyir ki, nə vaxt Azərbaycan yeməkləri hazırlayacaq ki, onlar da fərqli-fərqli dadlara yəni doysunlar. Bu arada bilirsiniz ki, ümumiyyətlə, Türkiyədə nə qədər bizim mədəniyyətimiz bir olsa da, nə qədər biz bir-birimizə oxşasaq, qardaş olsaq da, bölgə-bölgə yeməklər dəyişir. Gəl ki, biz ölkə olaraq yeməklər dəyişməsin. Yəni bizim yeməklərimiz bambaşqa fərqlidir və doğrudan da türk qardaşlarımız bizim yeməkləri çox sevirlər. Bu yaxınlarda çox gözəl bir tədbirlər keçdi. Fərqli-fərqli yerlərdə ki, orada türklər də qatıldı, bizim xaricilər də qatıldı, yerlilər, azərbaycanlılarımız da qatıldı və hər kəsin doğrudan da çox ilgisini çəkdi yeməklər, ləzzətlər, Azərbaycan mədəniyyəti doğrudan da çox gözəl keçdi. Hər kəs bəyəndi deyim. Ona görə də yəni bizim yeməklər burada inanılmaz sevilir. Bunu da biləsiniz. Qovurmanı da aldıq vamxoda, yavaş-yavaş dəmlənsin, mətinə düşsün. Biz də kartofları göndərək sobamıza. Kartoflar da burada bir 40 dəqiqə bişənə qədər mən bir qəhvə arası verim. Bunun üçün də Boşun sürətli qəhvə bişirəni mənim mətbəximdə əvəz olunmazdı. Onun sayəsində tək toxunuşla istədiyin qəhvə hazır olur. Boş qəhvə bişirəni ilə bir fincan qəhvədən ala biləcəyiniz həzdən daha artığını hiss edin. Bütün yeməklərimizi hazırladıq. Sadəcə olaraq qaldı nar salatı. Nar salatı üçün mənə bir ədəd soğan tam olaraq kifayət edir. Bunu da çox incə, uzun-uzun doğrayacağım. Bir neçə dənə ərzaq istifadə edəcəm nar salatı üçün. Artıq öncədən körpə kartofu bişirmişəm. Bir neçə ədəd kartof, nar dənəsi var burada. Yəni gördüyümüz qədərilə turşu xiyar var, cəfəri var. Bir də ki, təbii ki də nar suyu. Nar suyu, zeytinyağı, duz, qarabiber ən son əlavə edəcəm, amma hələlik gözəl bir şəkildə incə-incə dediyim kimi soğanlarımızı doğrayım. Gördüyünüz qədər ilə dostlar çox incə doğradım soğanları. Soğanları da əlavə edirik qabımıza. Artıq gözəl bir şəkildə sap kimi soğanlarımızı doğradıq. Bilirsiniz ki, ümumiyyətlə, nar bugün çox istifadə elədik. Çox ləzzətli ərzaqdır. Nar qovurması elədik, nar salatı elədik. Tartımız artıq hazırdır. Kartofumuz sobadadır. Sıra gəldi çatdı nar salatını bitirib süfrəni düzməyə. We'll be right back.
sonunda aziz dostlar geldik verilişimizin sonuna ve tabii ki önümde düzülen lezzetli görsenen yemeklerin dadımına. İlk önce tabii ki başlayacağım salattan. Bismillah deyip nar salatı gördüğünüz kadar elinize lezzetli görsenir. Yani isteseniz mayonezle de hazırlayabilirsiniz eyni salatı. Yani ben mayonezsiz hazırladım, nar suyuyla hazırladım. Zeytinyağıyla hazırladım, tuz, istiyot. Yani çok lezzetli görsenir. Yani pehrizde olanlar da bu salatı yiyebilir. Doğrudan da çok hem sağlıklı hem güzel salatlı. Bilirsiniz ki ben bir deyimim var ki bazı erzaklar var ki birbiri için yaranıp narla soğan da inanın ki o erzaklardan biriydi ki hansı ki onların turşuluğu, soğanın acılığı, o soğanın dadı birbirine ele bir lezzet verir ki sadece olarak narı soğanın üstüne sıkıp denesiyle yemeği bambaşka bir lezzetli. Doğrudan da bu salatta çok lezzetli alınır. Hele ki kırmızı soğanla kartof, üstelik hele kıyar turşusu inanılmaz bir lezzet verip o cevherinin de üzerinde çok güzel bir tad alınıp. Yani ben neyin edeyim? Sadece olarak turşu kıyarı, cevherini, kırmızı soğanı, kartofu önceden pişmiş körpe kartofu, bir deki nar denesini birbirine güzel bir şekilde karıştırdım. Daha sonra üzerine biraz nar suyu, zeytinyağı, tuz istiyor. Böyle bir sade ve çok lezzetli, sağlam bir salat alındı. Sıra geldi çattı. Tabii ki de seherdenden gözlediğim nar kavurmasına, kuzu etinin nar kavurmasına, şabalıkla Yani tam gördüğünüz kadarıyla tam yağına düştü, metine düşüb. Yani soğanlar, deneleri, şabalık, kereyağı, kuzunun öz yağı, duzu, istiyotu ve sobada pişmiş kartof. Baharatlarla, yani kekiyotuyla elədim. Doğrudan da çok lezzetli görsənir. Gördüğünüz kadarıyla farikada ve tam olarak pişib. Duzlu, istiyotu, kereyağı elə bir dad verib ki ona inanılmaz güzel ətri var. Yani garnir istiyorsunuz kartoftan. Gördüğünüz kadarıyla asan, lezzetli, heç de sizi necə deyirlər, əziyyətə salmır. Hazırladınız, uşaqlara veririz. İnanın ki, böyüdən kiçiyə herkes bunu bəyənəcək. Nar qovurması. Of, of, of. Doğrudan Azərbaycan yeməkləri bambaşqadır. Məni üzürüz, aynı mən bunu əllə yiyəcəm. Doğrudan da baxırsam bu tikəyə, bu parçaya əllə yeməmək mümkün deyil. Antrikotun bu yağı, yağlı hissəsi bambaşqa bir ləzzətli olub. Bambaşqa bir ləzzətli olub. Şabalıq da bambaşqa bir dad verir. Soğança, bol soğança dediyim kimi qovurmanın ana təməlindəndir ki, qovurma lezzetli olsun. Yani şabalıt və soğanlar başka bir şeye ihtiyacı yok. Bir sözlə məhməh. Dediyim kimi nar, soğan, şabalıt bambaşka bir lezzet. İnanmıram bunu yemeyen olsun. Və ən son dostlar sıra gəldi çatdı. Bu cür gözəl, asan hazırladığım bir tartar. Gördüğünüz kadarıyla cemli bir tart hazırladım. Her hansı bir cemle hazırlayabilirsiniz. İlk önceden ne yemeği lazım? Tart xəmirini hazırlamak lazımdır. Benim size verdiğim resept kaydasında ondan sonra xəmirin altını eğer cemle hazırlayacaksınızsa, çünkü cem artık onsuz da hazırdır. İlk önce xəmiri bir balıcı qurudursunuz. Ondan sonra cem üzerine xəmirden istediğiniz şekli verirsiniz. Ve bu cür güzel bir tart alınır. Of, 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 of. Yani kəsilməyi belə artıq və ətri belə bunun dadının bir göstergesiydi, artık hiss edirəm. Doğrudan inanın mənə ki, bu tartı yiyirəm və uşaqlığıma doğru gedirəm. Xəmiri çok güzel. Qəhvənin, çayın yanında tam olarak bu tart inanılmaz güzel yaraşır. Bu reseptleri yine de sizler için seve seve bugün ben Ramin Nuriyev hazırladım. Her birinize içten teşekkürlerimi bildiririm. Gelen hafta edek sağolaşıram sizlerle. Uca Allah sizleri korusun. Ruz bereketiniz inşallah bol olsun. Verilişin baş sponsoru Boş'un Azerbaycan'daki resmi distribütörü Kontakt.com. Verilişin sponsoru
Villeroy & Boch mağazası.